44 günlük vətən müharibəsində itkin düşən 1995-ci il təvəllüdlü Cəfərov Təbriz doğulduğu Bərdə şəhəri Şəhidlər Xiyabanında dəfn edilib. Təbriz Cəfərov ordu sıralarında müddətdən artıq hərbi qulluqçu kimi xidmət edirdi. Və vətən müharibəsi zamanı Suqovşan və Talış istiqamətində qəhrəmancasını şəhidlik zirvəsinə yüksəlib. Biz də Allahdan şəhidimizə bir daha rəhmət, yaxınlarına səbir diləyirik. Sevgilim vardı. Amen.